Əməkdar artist Mətanət İskəndərlinin oğlu Kərim və keçmiş gəlini Canan arasında apellyasiya məhkəməsi baş tutub. Qafqaz İnfo xəbər verir ki, bu barədə Canana Instagram səhifəsində paylaşım edib. O övladlarının ona qaytarıldığını açıqlayıb. Balalarımın üçünü də mənə qaytardılar. Ədalətli qərar oldu. Sabahki ad günümün ən böyük hədiyəsi oldu. Qeyd edək ki, Kərim və Canana ötən ilin oktyabrında rəsmi boşanıb. 3 uşaq anadan alınaraq ataya verilmişdi.